Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidməti tərəfindən Dövlət Sərhəddinin etibarlı mühafizəsinin təmin edilməsi sayəsində tədbirlər davam etdirilir. Bu tədbirlər nəticəsində 2020-ci ilin 29 iyun tarixində külli miqdarda narkotik vasitənin qaçaqmalçılıq yolu ilə ölkə ərazisinə keçirilməsinin qarşısı alınıb. Dövlət Sərhəd Xidmətindən verilən məlumatda həmin gün saat 23:50 radələrində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Horadiz sərhəd dəstəsinin Beyləqan rayonunun Aşağı Çəmənli kəndi yaxınlığındakı sərhəd zastavasının xidməti ərazisində 2 nəfər naməlum şəxsin İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində dövlət sərhədini pozması sərhəd naryadı tərəfindən aşkar olduğu bildirilib. Məlumatda bildirilir ki, sərhəd pozucularının silahlı olmaları və üzərlərində 2 ədəd kisədə yük olması müşahidə edilib. Sərhəd zastavası silaha komandası üzrə qaldırılıb və xidməti ərazi qapadılıb. Sərhəd naryadı tərəfindən dayan əmri verilərək havaya xəbərdarlığı atəşi açılıb. Lakin sərhəd pozucuları əmrə tabi olmayıb. Sərhəd naryadına qarşı odlu silahdan atəş açıblar. Sərhəd naryadı tərəfindən Azərbaycan Respublikasının dövlət sərhəddi haqqında Azərbaycan Respublikası qanununun tələblərinə uyğun olaraq silah tətbiq olunub, sərhəd pozucularından biri aldığı güllə yarasından hadisə yerində dünyasını dəyişib. Digər sərhəd pozucusu isə ərazinin sıx meşəlik və hava şəraitinin qaranlıq olmasından istifadə edərək geri qaçıb. Əraziyə baxış zamanı bir ədəd lüləsi kəsilmiş tüfəng, 2 ədəd kisədə təxmini çəkisi 33 kiloqram olan narkotika bənzər maddə aşkar edilib. Hadisə yerində Azərbaycan və İran sərhəd nümayəndələrinin görüşü keçirilib. Hazırda Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Horadiz sərhəd dəstəsinin və hərbi prokurorluğun əməkdaşları tərəfindən hadisə ilə əlaqədar zəruri əməliyyat istintaq hərəkətləri həyata keçirilir. Gürcayın səviyyəsinin aşağı düşməsi Salyan və Neftçalada içməli su probleminin yaranmasına səbəb olub. Artıq bir həftədən çoxdur bu məsələ barədə sosial şəbəkələrdə yazılır. Neftçalanın deputatı, Vətəndaş Əmrəli Partiyasının sədri Sabir Rüstəmxanlı da problemi dilə gətirib. Stat. Yayın quraq keçməsi suvarma mövsümünün başlanması kürün suyunu azaldıb. Ömrüm boyu kürün üstündən 100 dəfələrlə keçmişəm, ancaq onu heç vaxt indiki kimi səssiz və çarəsiz görməmişəm. Bir yandan da Kür deltasının yanlış istiqamətdə dərinləşdirilməsi və güclü xəzri Xəzərin suyunu tərsinə kürə axıdıb. Şor su çay yuxarı qalxıb 20-30 kilometrlik məsafədə çayın suyunu tam yararsız vəziyyətə salıb. Neçə müddətdir Neftçala cəmaatı su deyib haray çəkir. Rayon rəhbərliyinin və millət vəkili kimi mənim dincliyimiz yoxdur deyə deputat bildirib. Onun sözlərinə görə prezident administrasiyası və əlaqədar qurumlar vəziyyətin izamlamaq üçün səylərini əsirgəməsələrdə həyatı suya bağlı olan bir kənd təsərrüfatı rayonu üçün kürün yerini doldurmaq çətindir. Stat. Maşınlarla yalnız evlərə içməli su daşına bilir. Heyvan Malqara əkin sahələri bu yolla suvarla bilməz. Statın sonu. Bir dəfə Mingəçevirdən gələn su artırıldı. Suyun şorluğu azaldı, lakin sonra Xəzər yenə güc gəldi. Son günlərdə kür boyu bəzi nasosların dayandırılması nəticəsində kür yenə yüksəlir. Lakin bu mövsümdə nasosları uzun müddət dayandırmaq olmaz, deyə deputat Sabir Rüstəmxanlı qeyd edib. Qədim zamanlardan belə ölüm cəzası cinayətin qarşısını ala bilməyib. Bunu Profesör Adil Qeybullah Milli Məclisin maska taxmayanlarla bağlı cərimə tətbiqi ilə bağlı səsləndirdiyi qərarında bildirib. Qeybullah açıqladığı fikirlərdə operativ qərargahın çox yanlış qərarlar verdiyini söyləyib. Əslində çox sərt tədbirlər görüldüyünü, bu sərt tədbirlərin 100% nəticə verə biləcəyindən əmin olmadığını deyən Profesör, ölüm cəzasının belə cinayətin qarşısını ala bilmədiyini vurğulayıb. Ona görə də ən sərt tədbirlərdə belə insanlar könüllü şəkildə getmirsə, ona tam inanmaq olmaz, deyə professor söyləyib. O hesab edir ki, bu sərt qərarlardansa maarifləndirici tədbirləri artırmaq lazımdır. Stat. Məsələn, onlar başdan maarifləndirici tədbirləri düzgün qura bilməyiblər. Elə indi də həmin qaydada gedir. Hətta Milli Məclis belə qərar qəbul etsə də, yenə də əsas gücü maarifləndirici tədbirlərə yönəltmək lazımdır. Statın sonu. Salı Lerik Seçki Dairəsinin deputatı İqbal Məmmədov bir neçə gündür kütləvi informasiya vasitələrinin diqqətindədir. Baxaras saytı adı vergi əməkdaşlarını döydürməkdə hallanan İqbal Məmmədovun mülklərinin siyahısını dərc edib.
İddialara göre İqbal Məmmədovun mülklərinin siyahısı bunlardır. Kaspi Yıldız, Relax şirkətlər qrupu, otellər və restoranlar. Şamaxı rayonu, Göylər kəndin yaxınlığında ferma. Həmin rayonda malqara və əkin-biçin təyinatlı hektarlarla torpaq sahəsi. Lirik rayon sakini Eldəniz Quliyevin əlindən alınan 60 sot torpaq. Həmin rayonda donuz və dəvə quşu firmaları. Türkiyədə İstanbul və Ankara şəhərlərində bir villa, iki mənzil, Xətai rayonu Fəzail Bünyadov 11-56 ünvanında 3 mənzil. Yanğı söndürmə balonlarının və tibbi yardım çantalarının biznesi Azertürk MM şirkəti. Lerikdə donuz, dəvə quşu firması. Piran kəndində şibin və kərpiç fabrikləri. Lerik rayonunda 2, Şüvəlan və Novxanıda 1 villası. Şəhərin müxtəlif ərazilərində yeni tikilmiş binada mənzillər. İngiltərə, İsveçrə, Çexiyada mənzillər, Ukrayna, Belarusiya və Rusiyada isə həm ticarət, həm də mənzilləri var. Qaynağın yazdığına görə Piran Broiler şirkətini isə deputatın qardaşı Çingiz Məmmədov idarə edir. Qeyd edək ki, İqbal Məmmədovun oğlu Türkiyə telekanallarının birinə verdiyi açıqlamada bu mülklərin onlara məxsus olmasını təsdiqləmişdi. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə iyunun 29-da Şəmkir rayon Xuluf kənd sakini Əkbər Qəribov rayon polis şöbəsinə müraciət edərək az yaşlı övladı üçün kiçik toy məclisi keçirmək istədiyini bildirib. Həmin vaxt vətəndaşa Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilmiş karantin qaydalarına ciddi riayət olunması, bir daha izah olunmaqla bu cür hüquqa zidd əməllər törətməməsi barədə ciddi xəbərdarlıq edilib. Lakin buna baxmayaraq vətəndaş Əkbər Qəribov yaşadığı Xuluf kəndində evinin həyətində övladı üçün kiçik toy məclisi təşkil etməyə edib. Şəmkir rayon polis şöbəsinin əməkdaşları dərhal vətəndaşın evinə gələrək məclisin başlanmasını dayandırıb. Oradakı iştirakçılar rayon polis şöbəsinə gətirilərək barələrində inzibati xətalar məcəlləsinin 211-ci epidemiya əleyhinə rejimin sanitariya, gigiyeniya və karantin rejimlərinin pozulması maddəsi ilə 100 manat həddində cərimə edilib. Məclisin təşkilatçısı polisin qanuni tələbinə qəsdən tabe olmayan Əkbər Qəribov barəsində isə inzibati xətalar məcəlləsinin 211-ci epidemiya əleyhinə rejimin sanitariya, gigiyeniya və karantin rejimlərinin pozulması və 535-ci polis işçisinin və ya hərbi qulluqçunun qanuni tələblərinə qəsdən tabe olmama maddələri ilə müvafiq protokol tərtib olunaraq məhkəmənin qərarı ilə 10 gün müddətində inzibati qaydada həbs edilib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.